Realdasız, biz hazırda Bakı Ağır Cinayətlər Məhkəməsindəyik. Azərbaycan ərazisində terror təxribat əməlləri törədən erməni silahlı dəstəsinin növbəti cinayət işi üzrə məhkəmə prosesi keçiriləcək və məhkəməyə sədrliyi hakim Əfqan Hacıyev edəcək. Qeyd edim ki, bu dəfəki prosesə təqsirləndirilən şəxslərin dindirilməsi həyata keçiriləcək. Xatırlatma vermək istəyirəm ki, ötən məhkəmə prosesi zamanı artıq təqsirləndirilən şəxslərin bir neçəsi məhkəmə qarşısında sərbəst ifadələr çıxış etmişdi. Ötən məhkəmə zamanı hakim Əfqan Hacıyev bildirmişdi ki, itham məhkəmə sırasında öz təsdiqini taparsa, bu zaman həmin təqsirləndirilən şəxslər 14 ildən 20 ilə qədər və yaxud ömürlük azadlıqdan məhrum edilə bilərlər. Bir daha xatırladım ki, 10 noyabr 2020-ci il tarixində Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatdan sonra atəşkəsin elan olunmasından sonra Azərbaycan Respublikasının ərazisinə qanunsuz olaraq gizli yollarla keçib Xocavənd rayonunun Hadrut qəsəbəsində şimal qərb hissəsində Meşəlik ərazidə mövqe tutaraq hərbi qulluqçularımıza və mülki şəxslərə qarşı terror təxribat və digər cinayət əməlləri törədən erməni silahlı dəstələrinin Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən 13 dekabr 2020-ci il tarixində keçirilmiş antiterror əməliyyatı nəticəsində tərk silah edilmiş üzvləri barəsində Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində başlamış cinayət üzrə ibtidai istintaq artıq yekunlaşır və bu dəfə onların növbəti məhkəmələri keçirilir. Məhkəmə prosesi barədə ətraflı məlumatları diqqətinizə çatdırmağa davam edəcək və bu dəfə təqsirləndirilən şəxsə məhkəmə qarşısında çıxış edəcəklər. Odur ki, ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.